xoş gördük sizi, dəyərli izləyicilərimiz. Sizin səhət proqramında hamınızı salamlayıram və məsləhət görürəm ki, yaxın yarım saat ərzində mütləq diqqətiniz bizdə olsun. Çünki hər kəsi maraqlandıran, hətta uşaqlarda yaşanan artıq çəkidən, piylənmədən danışacağıq və bu elə bir prosesdir ki, istər-istəməz bütün insanlar əgər qidasına düzgün riayət etməzsə və yaxud belə deyək də bir proseslər baş verə bilərsə, problemlər olarsa orqanizmdə artıq o zaman əziyyət çəkirlər, artıq çəkidən piylənmədən. Və bu sahədə, bu işdə bizə kim yardımcı olacaq, kim bu haqda öz belə deyək də bildiyi məlumatları bizimlə və sizinlə paylaşacaq? Ali dərəcəli həkim terapevt İradə xanım İmanova bizimlə bərabərdir. Həkim, xoş gəlmisiniz. Sağ ol. Xoş gördük sizi. Sağ ol. Və artıq, belə deyək də, sizin özünüzə baxanda hiss olunur ki, siz necə gündəlik qida rejiminizə riayət edirsiniz və çox gözəl formada qalırsınız hər zaman. Ona görə də mən istəyirəm ki, bugün bizə də öz dəyərli məsləhətlərinizi verəsiniz və hörmətli tamaşaçılara, əgər bu sahədə sizi maraqlandıran sual varsa, o zaman 510-38-06 sali telefonumuza mütləq zəng vurun. Buyurun, söz sizindir İradə xanım, artıq çəki və piylənmə. Artıq çəki tək gözəlliyə görə mütləq deyil. Əlbəttə ki, birinci insan artıq çəkini fikirləşəndə fikirləşir ki, həmin bugün hansısa xeyir işə gedəcəm, hansısa paltarı girməyə istəyirəm və istəyərdim ki, özümə baxanda özüm özümdən zövq alım. Əsasən də bu xanımlar, kişilərimiz də bizim çox kişilər əksəriyyəti, yəni ki, əziyyət çəkirlər də artıq piyə görə, artıq çəkiyə görə. Artıq çəki çox böyük problemlər yaradır insan orqanizmində. Birinci, ikinci tip şəkərli diabet yarada bilər, qan təzyiqi, yüksək qan təzyiqi, ateroskleroz, ürək işemik xəstəlikləri, dislipidemiya, ona deyirlər ki, yəni ki, pi toxumanın problemlərini, həmçinin şəkərli artıq çəki qara ciyərin piylənməsinə gətirib çıxarır, bağırsaq problemlərinə gətirib çıxarır, mədəaltı vəzi problemlərinə və saymaq çox olar. Bəli, saymaq o bitməz. Əsasən, məsələn, insanda da çox vaxtı bir də görsəniz, indi əksər hallarda baş ağrıdan əziyyət çəkirlər və baş ağrı olduğu zaman o birinci neynirlər? Baş ağrı dərmanı, ağrı kəsici dərmanı. Amma ağır kəsici dərman atmaqla deyil, birinci onun səbəbini araşdırmaq lazımdır və ola bilsin ki, burada düzgün qidalanmamaq, yəni ki, düzgün rasiona fikir verməmək, bu da adi baş ağrıya gətirib çıxarır. Fevral ayında mənim yanıma yaxınlaşmışdı bir xanım, deməli, o qan təzyiqindən, arterial təzyiqdən əziyyət çəkirdi və müraciət eləyəndə onun təzyiqi 280-ın 120-yidir. Əlbəttə ki, bu hipertonik krizə də gətirib çıxara bilərdi. Biz birinci müalicəni başladıq ki, qan təzyiqin aşağı normaya salmaq və əsasən mən onun düzgün qidalanmaya və onda artıq çəki 130 kilo idi. Bu 130 kilodur, mən ona başa saldım ki, o mütləq çəkisi azalmalıdır və çəkini azaltmaq üçün mən ona birinci köməklik eləyəcəm. Kimyəvi maddələrlə bərabər, yəni ki, qan təzyiqi aşağı salmaq üçün Nutrifarm şirkətin preparatlarından biz onu istifadə eləyirdik ki, onun çəkisin yığmağa. Deməli, qısa müddətə bu 6 aya o 130 kilodan düşüb hal-hazırda 103 kilodur və arıqlamağı biz davam edirik. Onunla bərabər gəlib yanıma dedi ki, mən indi başa düşdüm ki, bütün xəstəliklərin başı düzgün yeməməkdir. Bəli, düzgün qidalanmamaq. Bax, öz də loru dilində deyimdir, bunu bağlamaq lazımdır. Əstağfurullah, mən bağlatdırmıram. Sadəcə düzgün qidaya, mən həməşə deyirəm ki, siz həm dolmanızı da yiyəcəksiniz, həm bozartmanızı da yiyəcəksiniz. Sadəcə dediyim radələrdə və dediyim vaxtı. Saat bölgüsü sadəcə düzgün aparılmalı. Və qədərinə görə. Necə siz bilərsiniz ki, yəni ki, siz artıq çəkidən əziyyət çəkirsiniz, ya əziyyət çəkirsiniz? Adi santimetr, metrəni götürürsünüz, elə bu metrədər hər bir xanımda var və bel dairəvizi ölçürsünüz. Belə, bel dairəvimi ölçdüm. 74 santı.
74 santi. Məndə hal-hazırda 74 santi. Qış paltarı 1-2 santi götürmüyorlar. Yəni 73-74 santidir mənim bel dairəm. Normada qadında 80-dan yuxarı olmamalıdır. Kişilərdə də 92-94-dən yuxarı olmamalıdır. Adicə sizin de evdə hər qadının metrəsi var. Siz özü ölçüb dəqiq bilərsiniz ki, sizdə bu problem var ya yoxdur. Və verin elə siz danışa-danışa mən də belimi ölçünüz. Maraqlı gəldi mənə, bəli. Maraqlı gəldi. Yəni ki, o 88-ə qalxa bilər. Kişilərdə 102-yə qalxa bilər. Görək. Deməli məndə artıq çəki var. 86. Hə, sizdə 80-dən yuxarıdsa, bəli, artıq belə deyək, ilkin mərhələdəyəm həkim, yoxsa? Hə, sizdə piləmənin ilkin mərhələsi. Yox, sizdə piləmə getmir, sizdə artıq çəki gedir. Deməli, hər bədən ölçünün indeksi var. Deməli, normal çəki, artıq çəki və piləmə. Piləmə gedir 1-ci, 2-ci, 3-cü dərəcəli. 3-cü dərəcəli piləmə 130-140 kilodan artıq və hesab olunur ki, onlar əməliyyat olunmalıdır da, orada mədə kəsilməlidir. Amma mən onu sizə deyim ki, mənə müraciət eləmişdi xanım 140 kiloyda. Hal-hazırda o xanım 113 kilodur. Yəni tədricən, amma biz onu bir il ərzində əldə etmişik. Çox vaxtı müraciət eləyəndə artıq çəki ilə, yəni illərlə yığdığı çəkini onlar deyirlər ki, ayın biri toyudu. 15 kilo ata bilərəm, o düzgün deyil. Deyil, birdən-birə. O düzgün deyil, illərlə. Siz 10 il, 15 il o çəkini yığmışsınız və birdən-belə psixoloji nağruzqa və mən ona deyərdim ki, bədəndə partlayış etmək düzgün deyil. Tədricən, səbirlə, normal, qidalana-qidalana, yəni ki, göz ac qalmaya-qalmaya çəkini azaltmağa lazımdır. Və buna birinci səbirlə və mən həmməşə deyirəm ki, o heç vaxtı sizdə azalmasın deyə həvəz. Yəni ki, bir razmer aşağı olan paltar, o hər insanın, hər qadının sevdiyi paltar var. O, onu nə heç kimə verməyi istəmir, sadəcə məndə belədir. Və şpanyerdə asıb baxır ki, haçınsa mən bunu giyinəcəm. Arıqlayacağım və giyinəcəm, yenə də təkrar. Yəni ki, o paltar həmişə sizin, yəni ki, uzaq gizlətməyin onu, sadəcə qabağınıza alsın ki, həni ki, gözünüzün qabağında olsun və hər səhər doğduqca deyəsiniz ki, haçınsa səni giyinəcəm və tədricən, səbirlə, normal vəziyyətdə çəkini azaltmağa və normaya düşmək lazımdır. Bu, birinci, məsələn, yaşa baxmayaraq, sizin boyunuz, Səydə xanım, boyunuz neçədir sizin? 1.58. 1.58. Norma ilə siz 58 kilo ola bilərsiniz. Yəni ki, boy çıx 100. Amma, məsələn, yaşa görə, cavan, yəni ki, 18 yaşında qız uşaqları, orada çıxır 110. Məsələn, 48 kiloya kimi normal sayılır. 48-58. Arası. Arası. Nə ondan aşağı olmalıdır, nə ondan yuxarı olmalıdır. Məsələn, mənim boyum 1.66-dır. Normal şəklində 66 kilo normal sayılır. Sadəcə, məndə indi 63 kilo 800 qramdır. Mən istəyərdim özünə. Hələ yenə də istəyirsiniz. Hə, yenə də istəyirəm ki, 60 kilo olun. Bu, soruşurlar, niyə lazımdır? İnandırım sizi ki, həqiqətən lazımdır. Ona görə ki, yaşıma baxmayaraq, mən pləkanı rahat qalxıram. Görəm ki, çox vaxtı mənim yaşıdlarım, mən də 68 təvəllüdüm, mən görəm ki, yəni ki, onların formaları, onların həyat durumu, onların bədən quruluşu. Mən sizə danışmışım, təzəlikcə maşınma bir xanım oturmuşdu, çıxanda mənə dedi ki, çox sağ ol qızım, bəs məni gətirdin. Oğlum döndü, dedi, qızım, bəs siz deyirəm, neçə təvəllüsünüz 68, deyir ki, o sizi ilə yaşıddır. Mənim oğlum onu elə fəxr dedi, özüm-özümə də bir qadın kimi də adamın xoşuna gəlir ki, ona görə də adi böyük yaşda olan oğul da anaya ayrı cürə baxır, bəli. Nəyə ki, mən yoldaşda. Bəli, gözəl görünür. Həmçinin, mən sizə deyim, enerji tərəfdən, insan arıqladıqca
O xroniki yorğunluq gedir, baş ağrılar gedir, immunitet artır. Siz artıq demirsiniz ki, oynağım ağrıyır, oram ağrıyır, buram ağrıyır. İnsan ağrıdıqca özü özünün həvəsdən düşür. Adi insanın diş ağrısı onu həmişə incidir. Yəni ki, diş ağrıya heç kim dözmək istəmir. Hələ də insanlar, qadınlar olsun, kişilər olsun, insan qocalmağı istəmir. Qocalanda da istəmir heç yanı ağrısı. Adicə yaşlı adam müraciət edəndə həkimə və həkim ona deyəndə da yaşlı adamsın da, o ona əsəb gətirir ki, mən yaşlı adamım, mən adam deyiləm. Yəni ki, yaş xətti artdıqca da sağlam qalmaq mümkündür. Tamaşaçımız var telefon xəttində, qəbul eləyək. Alo, hər vaxtınız xeyir olsun. Sağ. Hər vaxtınız xeyir. Buyurun xanım. Mən bilmək istəyirdim həkim, məsələn, məndə tam tərsinə də kökəlmək istəyirəm, arıqlamaq istəmirəm, kökəlmək istəyirəm, həkim çox aşağıdır. Neçə yaşınız var? 33 yaşım var. 33 yaşı, ailəvisiniz? Bəli, bəli. Uşağınız var? 3 uşaq var. Qalxan vari vəzidə problem var? Qalxan vari vəzidə, elə onu bilmirəm. Bax, burada yoxlanmaq lazımdır, xanım. Burada endokrin mənşəli problemlər olur. Yəni ki, və artıq çəkidə, yaxud çəki çatışmamazlığı olduğu zaman biz mütləq qarmonları yoxluyuruq ki, dəqiq bilək ki, burada qarmonal problem var ya yoxdur. Var alimentar piyilənmə, yaxud alimentar kaxiksiya ona deyir, yəni ki, çəkinin az olmağı. Bu qarmonal mənşəli problemlərdə artıq çəki olduğu zaman, yaxud çəki az olduğu zaman, bu həm qarmonal mənşəli problem ola bilər, həm alimentar problem, yəni ki, qidə ilə asılı. Yəni ki, burada qarmonal fon olmadığı zaman biz eləcə düzgün müalicə aparırıq və düzgün qidalandırırıq. O adanda, yəni ki, çəki yığımı müşahidə edirik. Və yenə deyirəm, alimentar piylənmədə, yəni ki, qarmonal pozuntusu olmayanda, qalxanvari vəzidə problem olmadığı qadınlarda, yəni ki, aybaşı problemi olmadığı zaman alimentar piylənmədə ayrı cürə müalicə gedir. Əlbəttə ki, birinci bizə müraciət eləyəndə biz səbəbin araşdırırıq ki, nə fonunda burada piylənmə baş verir. Məsələn, bizdə 30 gün preparatı var. Bu 30 gün preparatı biz endokrin mənşəli piylənmədə, aybaşı pozuntusunda, qaraciyərin piylənməsində istifadə eləyirik. Bu nəyə kömək eləyir? Həmçinin bu qidada o qədər tələbat yaratmır bu preparatı içdikcə. Köpü aradan götürür, bağırsaq problemləri aradan götürür, qaraciyərdə olan problemləri götürür, ödü problemlər, mədəaltı vəzini normaya salır və işini, reproduktiv orqanları, yəni ki, qadınlarda məsələn, aybaşı problemlərin aradan götürür, kimdə qanaxma var, var normaya salır, yaxud kimdə klimaks dövrü tez başlayır, onu uzadır. Kişilərdə prostat vəzidə problemlərinə çox gözəl kömək eləyir. Yəni ki, burada onlarda CD-yə getmək məhdud olur, yaxud axşamlar dururlar. Artıq 30 gün preparatın qəbul etdiyi zaman onlarda axşam o CD ifrazı azalır və durmaq, məsələn, 3 dəfə idisə, 1 dəfə durur. Bax, belə bu problemlər tədricən yox olur. Yəni, bir 30 gün preparatı alan insan bir neçə xəstəlikdən artıq belə deyək ki, xilas olur. Həm xilas olunur, həm artıq çəkidən. Həm də çox təbii tərkiblidir. Bilirəm ki, bunların bir mənfi təsiri yoxdur. Təbii ki, indi hər preparat kimi bunların da əks göstərişi var. Siz adətən məlumat verirsiniz ki, hansı insanlara olar, hansı insanlara olmaz. Amma belə deyək də, bir gün ərzində 5 cür dərman qəbul edən insan bircə 30 gün preparatını alacaq, bir dərmandan artıq 5-6 xəstəliyi yavaş-yavaş aradan qaldıracaq. Bəli, üstəlik gəl düzgün qidalanma. Məsələn, mən demək istəyərdim ki, bəzi xanımlar yaxud bəzi kişilər 5-6 kilonu o mənsiz də, onlar mənsiz də əldə eləyə bilərlər. Bu normaldır. Sadəcə siz nə eləməlisiniz? Şirniyyatdan uzaq durmalı, un məmulatlardan uzaq durmalı, ağ düyüdən uzaq durmalı. Məsələn, bir dəfə biz Şəkidə olmuşuq, orada çox adam getdi ki, yerli düyü almalıyam. Həqiqətən, mən baxdım, o Şəki düyüsü, yerli düyü deyirlər də ona. O çox gözəl düyüdür. O çox müsbət təsir göstərir insan orqanizminə. Bax,
belə şeylərdən siz uzaq dursunuz, siz rahat və məsələn piyada çox gəlsiniz, adi rahat ayaqqabı giyinsiniz və axşam üstü yatmamışdan əvvəl vaxt tapıb bir saat sadəcə normal formu ilə gəlsiniz və yatağa girsiniz, o həm siz kalorinizi yandırırsınız, həm artıq çəkidən olursunuz, həm oksigen, bədənə oksigen də olur, həm özünüzü rahat hiss edirsiniz. Tamaşaçımız var telefon xəttində, o da səhv eləmirəmsə artıq çəkidən əziyyət çəkir, qəbul eləyək, sualını eşidək, hər vaxtınız xeyir olsun. Qalın, sağlam. Xoş gördük, buyurun. Necəsiz? Təşəkkür edirik, yaxşı olasınız, buyurun. Mənim sualım arıqlamaq istəyirəm. Aha. 72 kilo oyan da. Buyurun. 8-dənim özündə. Nə edirəmdə xeyri yoxdur, stres keçirirəm. Aha. Bax, deyilənə görə sualım var. Deyilər, düyü pötdəməsi də yisən. Aha. Hər gün şişik düyü pötdədir, süzüb yerdən arıqlayın. O düzgündür mü? Boyu nə qədər? Boyunuz neçədir sizin hanım? Boyum 1.58. 1.58, yaşınız neçədir? 38. Aha, təşəkkür edirik xanım. Çox sağ olun. Sizin 72 kilodur, burada normal çəki 58 kilo olmalıdır. 60 kiloya da çatdırmaq lazım. Yəni ki, burada 12-14 kilo artıqdır. Əlbəttə ki, o xanım deyir ki, ancaq düyü yiyin və onu ilə arıqlayacaq, düzgün deyil. Təzəlikcə mənə bir 16 yaşında uşaq gətirmişdilər və o dedi ki, mən uzun müddət kələmlə, kələm pəhrizi saxlamışam və o kələm pəhrizi saxlayan vaxtı mən dada kökəlmişəm. Hı-hı. Əslində, çox adam var kələm pərizlə qalırlar və o artıq çəkini əldə edirlər. Burada biz araşdırdıq, səbəbini tapdıq. Demə, bu uşaqda qalxan vari vəzidə problem var imiş və o problem yod çatışmamazlığı ilə əlaqəli idi. Kələm yiyən insanlar da da yodu azaldır orqanizmdə və o bəzi adam, məsələn, sizə o kələm pəhrizi ilə siz qalsaydınız, siz arıqlayacaqsınız, amma o uşaq kökəlib. Sonra təzəlicə bir də uşaq gətiriblər. Deməli, uşaq ikinci sinifin uşağıdır, 8 yaşı var. Uşaq 42 kilodur, artıq çəkidir və bütün biz analizlərdən keçirəndə gördük ki, heç bir qarmanal pozuntu burada yoxdur. Uşağa elə yazığım gəldi, priyomda oturmuşdu, bir də çıxanda məni gördü, əlində indi məktəbdən çıxmışdı, əlində böyük belə buterbrot yiyir, məni görəm ki, belə ki, səhət deyirəm, çox adam ləyə ağrıyır. Gəl, gəl, xalatımı da çıxartdım, mən həkim deyiləm ki, söhbət eləyək. Yəni, burada psixoloji uşaqla biz başladıq söhbət eləməyə, yəni ki, ikinci sinifin uşağına mən durub deyim ki, onu yemə. Yəni, bu psixoloji çox pis təsir eləyir, ana da çox həyəcanlıdır. Birinci, burada ananı da biraz sakit eləmək lazımdır. Niyə? Araşdıranda məlum oldu ki, uşaq saat 1-də axşam yatır. Deyir, biz heç cürə bu uşağı vaxtında yatızdıra bilmirik. Amma mən sizə deyim ki, saat 11-dən sonra yatmayan insanlar onlarda leptin hormonu ifraz olunur. Məsələn, siz yatmamışdan əvvəl tərəziyə qalxsınız. Və səhər-səhər, yəni ki, siz nə ayaq yoluna getməmişsiniz, nə su içməmişsiniz, yəni təbiidir, necə yatmışsınız, elə də durmuşsunuz da, elə siz yatmamışdan əvvəl tərəziyə qalxın və duran kimi ayaq yoluna getməmiş genə tərəziyə qalxın. Sizdə ya 200, ya 500 qram çatışmayacaq. İnsan yata-yata arıqlaya bilər. Vaxtında yatmayan insanlar, onlar çox vaxtı kök olunurlar. Burada həmin o hormon ifraz olunur, amma istifadə olunmur. Və siz yatmış halda, hə, o istifadə olunur, siz arıqlayırsınız. Çox vaxtı indi evdar qadınlar xoş duyurlar Türkiyənin teleseriallarına, amma saat 2-də gedirsə televizorun qabağında oturub, filan serial başlayır. Yaxşı olardı ki, indi maşallah YouTube, internet. Yəni, gündəlik o rejim, yuxu rejimi pozuldusa, artıq həm elə artıq çəkəm də bir çox problemlər gətirir. Siz həmin o verilişi ki, saat 12-də baxırsınız, yaxud həmin seriala ki, siz saat 1-də oturursunuz ki, filan seriyasına baxmalıyam, siz rahat yatım saat 10-da, 11-də.
Durun sər-sər YouTube-da ya Google-ı qoşun, baxın. Həkim suallar həddindən artıq çoxdur sizə, amma ki, mən tamaşaçılara onu söyləmək istəyirəm ki, gedişatda görürsünüz, mütəmadi həkimlə əlaqə nömrələri verilir. Mütləq əlaqə saxlayın İradə xanımdan. Sözün həqiqi mənasında çox peşəkar bir həkimdir. Məncə belə deyək də deməyə əsas yoxdur, çünki artıq danışığından hiss olunur ki, nə dərəcədə peşəkardır insan. Bilirəm, suallarınız çoxdur, amma bizim təbii vasitələr haqqında bir söhbətimiz olmalıdır həkim. Verilişimizin sonuna da artıq 6 dəqiqəmiz qalıb. Ona görə istəyirəm ki, bu barədə məlumat verəsiniz bizə. Deməli, biz birinci biz artıq çəkidən əldə etmişik ki, birinci mən həmişə gavalıdan başlayıram. Bəli. Gavalı sırf təmizlik işi aparır və bağırsaqda lazımsız dolu nə olan varsa, onu təmizləyir. Oxstarm tableti ilə bir yerdə. O təsəvvür edin ki, təbii toz sorunu. Mən ona həmişə deyirəm, bu preparat ikisi Oxstarmla Oxstarm tableti təbii toz sorundur. Və qalxan vari bəzi ilə əziyyət çəkən insanlar, yaxud genə dedim aybaşı problemlərdən əziyyət çəkən insanlar, mastopatiya olduğu zaman, yəni ki, o problem olduğu zaman bu qadınlara çox vaxtda artıq çəki olur. Bax, onlara biz 30 gün preparatı təyin edirik. Bunun tərkibi təbiidir, Səidə xanım sizə demişdir. Tərkibində beta-glükan, ənginar, qanqal, çəxrayı radiola, cır limon. Yəni ki, o qədər çoxdur, 7 dənə təbii çiçəklərdir. Və şəkərli diabetdən əziyyət çəkən insanlara biz blok C preparatı təyin edirik. Təzəlikcə indi verilişə gəlməmişdən əvvəl bir kişi xeylağı müraciət etmişdi. Ona hələ şəkərli diabet başlamayıb, amma yuxarı təbəqədədir də. Yəni ki, şəkərli diabet ola bilər. Millilik var artıq. Bəli. Və biz blok C preparatı və düzgün qidalanma mən təyin etmişəm. Heç bir kimyəvi maddə ona endokrinoloqa müraciət eləyəndə dedilər ki, çalış düzgün ye, və çalış dəvə dərmana, yəni ki, xroniki vəziyyətə düşmə. Və o müraciət etmişdi mənə, düzgün qidə ilə və blok C ilə bir həftəyə bugün gətirmişdi sər-sər analizi, 4.5 idi. Şəkəri 4.5 idi. Amma gəlmişdi yanma ki, İradə xanım, ucə 7-yə çatır. Neyinik? Deyirəm, vəsə, vəsə. Bəli. Dayanaq. Orada şəkərli diabetdə xüsusilə artıq pəhrizə orada önəm vermək lazımdır. Yəni ki, burada əti də onlar yeyirlər, yəni ki, göyərtiyə və orada şəkərli diabetdə bizdə ayrı qidalanma gedir. Təbii. O, təbii. Burada məsələn, qalxanvari bəzi ilə əlaqəli ayrı qidalanma gedir. Orada baxırsan, hansı problemə görə. Yəni ki, o qədər biz yanaşırıq, nə problem nə görə artıq çəki olub. Yəni ki, qan təzyiqidirsə, hansı səbəb yaradıb qan təzyiqin yüksəlməsini, onu normaya salırıq. Artıq normal qidalananda bizdə bir xəstə var idi, həmişə ENAP-10 onun çantasında idi. Bir şey olan kimi atırdı. Həmin o dediyim xanım 280-dan olan. Hal-hazırda o həmin o ENAP-ı atmır, 130 təzyiqlə o normal qidalanır. Yəni, indi onu ilə işləyən insanlar, deyir, biz çox vaxtı gəlirdik, soruşurduq, Rüsarə xanım, nə yiyirsiniz də? Gəlin ki, siz çəkimiz azalır, deyir, bu insan, onun yəni ki, iş yoldaşı gəlmişdi təzəliyicə. O deyir ki, biz bu insan pləkanı qalxa bilmir, deyir, İradə xanım, indi qaçır, ora qaçır, bura qaçır. Rüsarə xanımı tanımaq olmur. Biz hər dəfə bufetə girəndə soruşur, sən nə yiyirsən ki, arıqlayırsan? Deyir, bax, onun adi yemək yiyirəm. Bax, onu heç bir siz yediyinizi mən də yiyirəm. Amma İradə xanım dediyi kimi. Və ona görə də demək istəyərdim ki, çox çətindir insana demək ki, yəni ki, ancaq bu qidanı ye. Təbii. Niyə? Biz xeyrə, şərə gedirik. İnsan heç vaxt istəyir. Hər şeydə yemək istəyirik. Günü-gündən də masalamaq azalar doğur. İnsanın gözü ac qalmamalıdır. Həm də ki, siz masanın üzərində oturanda siz seçilmirsiniz heç bir insanla. Sadəcə dediyim radələrdə düzgün qida, yəni ki, düzgün məsələn, makaronla əti yemək düzgün deyil. Bozartmada ətlə kartofu düzgün yemək deyil. O kartof karbohidratdır. O köpü yaradır. Siz adicə bozartma pişirib, ətin ayrısız özü üçün, ancaq əti yiyirsiniz, sizdə heç bir köpü olmayacaq. Amma artıq siz kartofla əti yiyən zaman sizdə nə baş verir? Mədə bağırsaqda
problem yaranır. Və siz köpürsüz, amma siz adicə əti rahat yeyin, aha, kartofu içinə qatmayın, makaronu qatmayın, onunla qidalanın, siz görəcəksiniz ki, yəni köp sizi narahat etməyəcək. Həkim, mən təşəkkür edirəm. Çox sağ olun. Verilişimizin sonuna gəlib çatdıq artıq. Çox maraqlı danışırsınız, amma təəssüf ki, vaxt bizi haqladı, necə deyərlər. Sizə təşəkkür edirəm, hörmətli tamaşaçılar və geyimimə görə daim mənimlə bərabər olan Kasaba Qadın Geyimləri mağazasına çox sağ ol söyləyirəm. Zövqlü xanımlar, mütləq yolunuzu Kasabadan salın və əgər sağlam və gözəl olmaq istəyirsinizsə, o zaman bizim sizə təqdim etdiyimiz bu proqramı mütləq izləyin. Görüşmək ümidi ilə Allah'a emanet olun.